Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Çində doktorantura təhsil alan Azərbaycanlı idmançı Sadiq Həsənov dəfn olunub. Oxaz xəbər verir ki, onun cənazəsi bugün Cəlilabad rayonunun Günəşli kənd qəbristanlığında torpağa tapşırılıb. Qeyd edək ki, Sadiq Həsənov Bakı şəhərindəki yaşadığı evində xərçəng xəstəliyindən dünyasını dəyişib. Sadiq Həsənağa oğlu Həsənov 1985-ci ildə Cəlilabad rayonunun Günəşli kəndində anadan olub. O, ilk ali təhsilini Sumqayıt Dövlət Universitetinin Tarix Fakültəsində alıb, sonradan Çinin Pekin İdman Universitetində dövlət hesabına magistr təhsilini davam etdirib. Sadiq Həsənov vəfat edənə qədər həmin universitetin doktorantı idi. Bir neçə ay əvvəl səhhətində yaranan ciddi problemlər səbəbindən Azərbaycana qayıtmışdı və müalicə olunurdu. Həkimlər onun xərçəng xəstəliyinə tutulduğunu bildirmişdi. Sadiq Həsənov Azərbaycanı dünyada təmsil edən idmançılardan biri idi. O, uzun illər idmanın kickboxing, tayboks uçusanda qaydasız döyüş növləri ilə bodybuilding ilə məşğul olub və dəfələrlə ölkə çempionu olub, yüksək mükafatlar qazanıb. Eyni zamanda uşu üzrə Azərbaycan çempionatının qalibi olub. Dəfələrlə Çində Azərbaycanı bir neçə idman növləri üzrə layiqincə təmsil edib. Sadiq idmanla yanaşı paralel olaraq fitnessdə də məşğuliyyətini davam etdirib. Çində dəfələrlə fitness model yarışlarının qalibi olub. Bundan əlavə Çində döyüş səhnələrindən bəhs olunan onlarla filmdə oynamaq üçün dəvət alıb və müxtəlif obrazlar canlandırıb.